Görüşdə Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə uğurla inkişaf etdiyi bildirildi. Dövlət partiyaları arasında mütəmadi təmasların və əlaqələrin genişlənməsində xüsusi rolu vurğulandı. Söhbət zamanı Yeni Azərbaycan Partiyası ilə Ədalət və İnkişaf Partiyası arasında əməkdaşlıq məsələləri müzakirə olundu və qeyd edildi ki, partiyalar arasında əlaqələr iki tərəfli münasibətlərin inkişafında mühüm rol oynayır. Eyni zamanda ölkələrimizin müxtəlif qurumlarının nümayəndələrinin qarşılıqlı səfərlərinin əhəmiyyətinə toxunuldu. Görüşdə əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparıldı. Ölkələrimiz arasında münasibətlərin bundan sonra da genişlənəcəyinə əminlik ifadə olundu.